Cavab verən yoxdur. Çox təəssüflər olsun. Qazilərin problemlərini işıqlandırması ilə tanınan Hacı Vəliyev barəsində həbs qəti imkan tədbiri seçilib. O, aprelin 1-də Xətai rayon məhkəməsi tərəfindən 22 gün müddətinə azadlıqdan məhrum edilib. Hacı Vəliyev Gənc Qazilər Birliyinin sədridir. O, şəhid ailələri, qazi və müharibə iştirakçılarının narazılıqlarını dilə gətirməsi və məmurları tənqid etməsi ilə tanınır. Bundan əvvəl martın 18-də Vəliyev polisinin Yasamal rayonu ərazisində küçə ticarəti ilə məşğul olan bir qrup qaziyə qarşı zorakılıq tətbiq etdiyini ictimailəşdirmişdi. Sən gedib evdə TikTok'un kanalında qəhrəmanlıq eləyəndə onlar müharibədə bizim o ayaqlar altına atılmış, namusumuzu yerdə saxladı. Danışıq, mən belə danışım, mən ülkə vətəndaşıyam. O bildirmişdi ki, qazilərin yerləşən satış yerləri dağıdılıb, özləri isə polis bölməsinə aparılıb. Məlumata görə Hacı Vəliyev öncədən haqqında açılmış cinayət məcəlləsinin xuliqanlıq maddəsi üzrə olan cinayət işi ilə bağlı tutulub. Həbsindən sonra hökumətyönlü media onu da yazıb ki, Gənc Qazilər Birliyi adlı QHT dövlət qeydiyyatına alınmayıb və Vəliyev özünü qanunsuz fəaliyyət göstərən bu təşkilatın sədri kimi təqdim edir. İşgəncələr əleyhinə araşdırmalar mərkəzi Hacı Vəliyevin həbsini siyasi sifariş adlandırıb.